Çünkü bizim siyasette ne iktidar ne muhalefet benim hoşuma gelmiyor sözün düzü. Halkın menafiyeni korumurlar, gözlemirler. Hamısı yalanla boş boşuna çıkırlar, çıkış eylirler, vədlər verirler, hiçbir şey eləmirlər. Millet görürsün ne gündürdü. Yani ki, bana maraqlı değil. Çünkü onlar ne iktidar heç ne eləmir halk için, ne müxalifət için. Müxalifətin de yalanan adı var, heç ne eləmirlər. Kim tanıyorsun müxalifət? Tanımaq da istemiyorum. Ha müxalifət. Olan heç birini mən qəbul edemiyorum. Heç birini, bir tane yapdan başqa. Niye qəbul etmirsiniz? Ne bileyim, ben ancak yapdı həqiqət görürüm. Ancak həqiqət orada. Ama müxalifət partiyası kimi çok sayılı insanlar özellikle toplayan müxalifət azabızda yoxdur. Heç bir hesab yok, heç bir tanımıram. O adamlar tanıyıram, ancak hesab edirəm ki, onlar müxalifət toplusunun öz ətrafında toplaya bilmiyorlar. Səbəbləri çoxdur, ama hal-hazırda yoxdur. O elə bir müxalifət qrup yoxdur Azərbaycanda. Mən heç bir şey görmürəm. O vaxtı elə hay-küy salırdılar, bir şey yersiz idi hamısı, mənə elə gəlir ki, elə indi də görürlər ki, heç hay-küy salmaqla bir şey yoxdur. Demirlər, nə bilim. Valla düzü, mən açığı desəm, heç burada müxalifət görmürəm. Yəni, Azərbaycanda indiki, hazırki prezidentimizin siyasətinə rəqib bilinən elə bir cəryan yoxdur. Və elə hesab edirəm ki, bunun üçün yetişmək lazımdır. Yəni, ən azından bu mədəni həyat yolunu keçmək, müəyyən bir biliklərə malik olmaq, belə deyək də, dünya görünüşü olmaq lazımdır ki, belə bir səviyyə gəlib çata biləsiniz. Əslində, biz də bu məsələni araşdırmışıq və araşdırmalarımız göstərir ki, cəmiyyətdə ilk növbədə bir siyasi, ictimai-siyasi süslük var. Əslində insanlar nə hakimiyyətə etimad göstərir hal-hazırda, nə də müxalifətə. Və bunun bir neçə səbəbləri var. Hakimiyyətlə bağlı məqamlar aydındır. Yəni ki, insanlar yaşayışından, hüquqlarının təmin olunmasından, sosial durumundan, işsizlikdən və s. narazıdır. Və bunun əsas narazılığın əsas səbəbkarı kimi hakimiyyəti görürlər. O ki, qaldı müxalifətə münasibətdə. Burada bir neçə səbəblər var ki, insanların müxalifətə də ehtimadı yoxdur. Hətta bir sıra insanlar belə danışanda onlar çox kəskin şəkildə deyirlər ki, bizdə müxalifət yoxdur. Və bəzən hətta mən deyərdim ki, çox negativ münasibət sərgiləyirlər müxalifətə. Halbuki bu insanlar belə baxdıqda, yəni hakimiyyətdən əslə razı deyirlər. Heç hakimiyyətə neytral da deyirlər. Amma eyni münasibəti də müxalifətə sərgiləyirlər. Mənə deyir ki, bunun başlıca səbəbləri birinci odur ki, hakimiyyət müxalifət üçün siyasi fəaliyyət məkanını daraltmaqla onu faktiki olaraq unutdurdu, ictimai rəydən çıxartdı. Digər səbəb budur ki, insanlar müxalifətin uğur qazanacağına inanmırlar. Bilirsiniz, siyasətdə olan insanların siyasətdə olmayanlardan bir fərqi var. Siyasətdəki insanlar onlar daim o siyasi proseslərin içindədir və istər-istəməz ən azı o dar məkanda da olsa özünü və fəaliyyətini gözəl təsəvvür eləyir. Siyasətdən kənarda olan insanlar isə onlar fədakarlığa hazır deyil. Onlar adətən qalibin yanında olmağa üstünlük verirlər. Yəni sabah onlar hiss eləsələr ki, hər hansı bir siyasi partiya və yaxud müxalifət və yaxud hərəkat ölkədəki vəziyyəti dəyişməyə qadirdir və bu istiqamətdə addımlar atılır, şübhəsiz ki, mütləq əksəriyyət dəstəkləyəcəkdir onu. Amma hələlik bu addımlar da görünmür. Ona görə görünmür ki, müxalifət yaradılmış şəraitdə və ya yaranmış şəraitdə optimal mübarizə formatını tapa bilmir. Ən azı təcrübə bunu göstərir. Seçki təcrübəsi göstərir. Seçkidən sonraki mitinglərə insanların marağının olmaması bunu göstərir. Hal-hazırda keçirilən aksiyalara insanların marağının olmaması bunu göstərir. Yəni dediyim kimi, bir tərəfdən demək, insanlar uğur əldə olunacağına inanmırlar və bu səbəbdən müxalifətə çox da güvənmirlər. Digər tərəfdən isə müxalifətin demək, yeni mesajlar vermək, cəmiyyəti cəlb etmək üçün, öz arxasınca aparmaq üçün nə gücü yoxdur, nə məkanı yoxdur, mübarizə məkanı və açığı
nə də potensialı yoxdur. Çünki bir tək aksiyalarla, etirazlarla ictimai rəyi cəlb eləmək mümkün deyil. Məsələn, Azərbaycanda bugün çox aktual problemlərdən biri təhsil problemidir ki, müxalifət liderləri bu haqda geniş danışmırlar. Azərbaycanda ən aktual problemlərdən biri bugün budur ki, ölkədə sürətlə yoxsullaşma gedir. Onlar bu haqda danışırlar, amma çıxış yollarını göstərə bilmirlər. Bir sıra hallarda göstərdikləri yollar effektiv görünmür əhaliyə. Yəni, söhbət bunun mənə necə görünməsindən getmir. Təbii ki, mən müxalifət nümayəndəsi, müxalifət liderinin sətir altı dediyi fikri də tuturam. Amma söhbət, dediyim kimi, o pasiv zümrədən gedirsə, hansı ki, potensial olaraq müxalifətin sosial bazası sayıla bilər, bax, o zümrədən gedir ki, onun anladığı dildə hər şeyi çatdırmaq lazımdır. Və təbii ki, bu baxımdan da biz əgər siyasət tarixinə baxsaq, görərik ki, bir çox, hətta avanturist liderlər məhz ona görə qalib gəliblər ki, onlar sadə xalqın dilində hər şeyi çatdıra biliblər. Bax, bu baxımdan müxalifətində çox ciddi problemləri var. Müxalifət əvvəlki formatdan, əvvəlki durumdan yeni bir yeni situasiya uyğun olaraq yeni duruma transformasiya eləyə bilmir. Bu ciddi argument deyil, ona görə ki, biz bir çox ölkələrə baxsaq, demokratik ölkələrə dəfələrlə uğursuzluqla hakimiyyətdən getmiş siyasi qüvvələr eyni formatda yenidən hakimiyyətə də qayıdıblar. Burada əsas mənim fikrimcə yeni siyasi mübarizə texnologiyalarının tətbiq olunmasıdır və ilk növbədə ritorikanın dəyişdirilməsidir. Müəyyən mənada insanlar haqlıdırlar, açıqını deyim. Çünki müxalifət nümayəndələrinin bəzən açıqlamalarına baxanda onları götürüb 90-cı illərin ortalarıyla, 90-cı illərin sonlarıyla müqayisə eləyəndə prinsipal dəyişikliklər görünmür. Və təbii ki, insanlar istər-istəməz avtomatik həmin o dövrü xatırlayırlar ki, hə, danışıqla, bu yanaşmayla bir dəfə gəldiniz, uğursuz alındı. Deməli, indi siz növbəti dəfə həmin uğursuzluğa doğru gedirsiniz. Biz isə uğursuzluğa şərik çıxmaq istəmirik. Mən dediyim odur ki, burada ictimai əhval ruhiyyəni nəzərə almaq lazımdır. Hakimiyyətin həmin o müxalifət üçün məkanı daraltması nəticəsində əslində müxalifət özü dar məkanda qalıbdır. Və o dar məkanı necə görürsə, cəmiyyəti də o cür təsəvvür eləmək istəyir. Amma cəmiyyət o cür deyil, cəmiyyət dəyişir. Pisə, yaxşıya onu xüsusi vurgulamaq istəmirəm, amma istənilən halda bu həmin cəmiyyət deyil.